Bax, nə qədər insanlar var ki, vallahi, hidayətin bütün səbəbləri, lazım olan səbəbləri önündə, qarşısında, lakin hidayət olunmayıb. Adi misallar çəkəcək. Bax, Allah-u Teala kitabında buyurur ki, وَفِي أَنْفُسِكُمْ أَفَلَا تُبْصِرُونَ Sizin özünüzdə Allahın təkliyinə, varlığınə işarələr vardır. Yəni, insan öz nəfsinə baxsın, öz yaradılışına baxsın. İşarələr var, əlamətlər var Allahın varlığına, yəni Allah xalik də yaradan olmağına. Məgər görmürsünüz? İndi sual verəm də, bu insan anatomiyasına məşğul olan həkimlərdir, professorlardır, kimlər, biologlardır. Bu cür mükəmməl bir yaradılışı görüb sən niyə hidayət olunmursan? Onun daha tez hidayət olunmağı məqsədə, məntiq uyğun yoxsa sənin mənim bu elmdə savadsız olanın? Onun, çünki səndən məndən yaxşı bir bu anatomiyanı. Sən bu cür mükəmməl bir yaradılışı görüb necə hidayət olunmursan? Necə Rəbbinə boyun əymirsən, itaat eləmirsən? Gör necə Allah Tala mükəmməl yaradıb, amma deyirəm ki, vallahi onlar həqiqətən kordular. Görən körlərdir. Bu mükəmməlliyi görüb Allahın təkliyinə boyun əymir. Elmin sahənin mütəxəssisidir. Bu elmi bilə-bilə o axirətdən qafildir.